Merhabalar sevgili dinleyiciler, sevgili dostlar. Türk'ün harayında, Haray Radyo'da birlikteliğimize şu an itibariyle başlıyoruz. Geçen programda biliyorsunuz ki en son kaldığımız yerden devam edeceğiz. Yazar Sayın Kudretullah Yusufi hocamla bugün Tahran bölgesini anlatacağız sizlere. Kudretullah Yusufi hocam bize Tahran bölgesindeki Türkleri anlatacak, İran adlanan yerde. Tabii diğer Türk ülkeleriyle de yine bağlantılarımız devam edecek. Bu kez Türk'ün harayında Selam Olsun Turan'a isimli programla birlikteliğimize başlıyoruz. Efendim, hayırlı geceler dileyerek başlayalım. Hocam, hoş geldiniz. Hoş bulduk. Çok sağ olasın. Hemen de saygı değer milletimize ve Türk dünyasına Güney Azerbaycan'ın başkenti Tebriz'den selamlar dileyelim. Umuram harda Türk yaşayır, isterse öz toprağında, isterse başka toprakta misafirdiler, sağ ve sağlam yaşasınlar. Ben kulluğunuzdayım ki bu günümüzün kabahçadan ilan olmuş programını başlayalım. Buyurun. Evet, hocam biliyorsunuz ki sizinle yaptığımız her programda yeni yeni bir şeyler öğreniyoruz. Özellikle İran'da yaşayan Türk kardeşlerimizi çok daha yakından tanıma fırsatımız oluyor. Ve gerçekten bu programların Türk dünyasına Azerbaycan'ın güneyini, İran adlanan yerde yaşayan Türkleri bu program Türk dünyasına anlatıyor diye düşünüyorum. Hocam bugün Tahran bölgesinden devam edelim demiştik. Tahran ve çevresini anlatacağız demiştik. Mikrofonu size bırakıyorum. Bakalım Tahran ve çevresindeki Türk kardeşlerimizin tarihi nedir? Nasıl yaşarlar? Ne yaparlar? Bunları sizden buyurun rica edelim. Çok sağ olasınız. Ben ilk önce böyle hatırlamalıyım ki Tehran ve Elburz bölgesi, ki her ikisi bir ayrı bölgedir ve son zamanlarda Elburz Tehran'dan ayrılıp Çerez merkezle böyle buna bakmayarak ki bunlar her ikisi başka bölge olurlar. Böyle geçmişte de bir olurlar. Ve o etnik bakımından ve şehirler ve balaca kasabeler bakımından değil de birbirinin kırağındadır. Bizim bu iki bölgemizi öyle yerliydi ki ikisini bir araştıraq. Bu iki bölgenin 30 bin kilometre mürəbbə kvadratı toprağı olur. 18 milyon 500 bin əhalisi olur. Ve bu bölgemiz kuzeyden Mazenderan Yahamın Təbəristan bölgesiyle beraber yani bir sınırları vardı. Güneyden Qum ve merkezi ya Ərak Save ularla sınırları birdi. Doğudan Simnanla, batıdan Qəzvin bölgesiyle, kuzey doğudan yine Mazenderan ve Simnanla, güney doğudan Qəzvinle, kuzey doğudan Qəzvinle, güney doğuda Simnanla ve güney batıda Save ile bunlar bu məntəqəmizin coğrafisi ve o bölgede yaşadıkları olur. Ve Tehran, necə ki bilirsiniz, İran adlanan ölkənin başkəndidir. Tehran kurulu tarihine baksaq, 230 yıl önce Tehran bir şehir değildi, bir büyük kənd idi, Türk şehriydi. Ve özellikle kasabanın o Homenin adı Tehran idi. Orası aslında Rey idi ki, indi gelecek danışıqlarında onlara işaret edeceğim. Qacar hökuməti ki hakimiyyətə gəldilər. O zamandan Tehranı başkənd elan edəndən sonra Tehran bu cür gəlişməyə doğru getdi ki 135 il Qacar hökumətinin tarixi sürdü. Ondan sonra 55 il Pəhləvi sülaləsi və indi də ki bu tarixdə yaşayırıq 40 ilə yaxındır ki İslam hakimiyyəti kurulan ümumiyyətlə Tehran'ın 230 il tarihi olur. Ama Tehran'ın etrafında olan başka şehirlerin tarixleri vardır ki, mən işaret edeceğim. Buna bakmayarak ki, Tehran bir İran'ın başkəndidir. Bu sebepten dolayı burada yaşam çok mürəkkəbdir ve başka etnikler de vardır ki, biz eğer üst üste desek 60 ila 65% bu iki bölgede Türk yaşayır ki, ben indi
onun cüzlərini də cüziyyatı ilə də o şəhərlər səviyyəsində də çatdıracağım əziz izləyicilərin qulluğuna. Bəli, bu bölgədə türklərdən sonra ki, o bir etniklər yaşayırlar, olurlar farslar, Mazəndəran, Gilək, bunlar bir çoxunluqları vardı. Və inqilab, İran inqilabından sonra bu 40 il boyunda və özəlliklə bu son 25 ildə də lorlar və kürtlər də köçdülər o bölgəyə gəldilər və başqa etniklərdən də Kaşqaylərdən, Xorasandan və türk ya bəluz ya ərəb onlardan da baş kənd olmaqla gəliblər orada yaşamların davam etdirirlər ki, orada yəni əslində 18 milyon 500-ün 65% türk olanda bəqiyyəsi də başqa etniklər olurlar. Bizim bu bölgəmizin şəhərləri ibarət olur bundan. Tehran 11 milyon əhalisi vardır ki, onun 60% türk olur. İslamşəhr 800 min əhalisi var ki, onun 90% türk olur və qədimi bir qəsəbədir. Paçdəşt var Tehranın doğusunda, orada da 80% türkdür. Dəmavənd Tehranın doğusunda 150 min orada insan yaşayır ki, onun 20% türk olur. Tehranın güney batısında Rubat Şərim adında bir qəsəbə var, 750 min əhalisi var ki, bunun da 80% türk olur. Rey bölgəsi ki, Güney Azərbaycanın ən qədimi və tarixi topraqlarındandır ki, və demək olar ki, o bölgədə yaşayan şəhərlərdə və şəhərlərdə tarixi yer buradır ki, indi yapışıb Tehrana, Tehranın güneyindədir, 450 min əhalisi var ki, 60%-dən çoxu türkdür. Qəzvinə doğru gələndə, Kərəz ətrafında, yəni bu iki bölgənin batısında Soyuqbulaq 350 min əhalisi var ki, onun 80% türkdür. Tehranın üzərində Şemiran ya Təcriş var ki, 100 min əhalisi var ki, onun 20% türkdür. Və Tehranın güney batısında Şəhriyar ya Əli Şəhvəz var ki, 1 milyon 100 orada insan yaşayır ki, onun 90% türkdür. Və Kərəzdəki 3 milyona yaxın Kərəz və Kərəzin ətrafındakı köylər və şəhərlər ki var, bu 3 milyonda da 60% türk olur və Tehranın doğusunda bir Vəramin adında şəhər var ki, orada da 800 minə yaxın Vəramin və Paçdəş bunlar ki, vardırlar, 800 minə yaxın orada əhalisi var ki, bunun da 50% türk olur. Və bunu deməliyəm ki, mən burada Rubat Kərim adında bir şəhərdən işarətim oldu, bir dənə də Şəhriyar, Şəhriyarın əsli qədimi adı Əli Şəhvəzdir. Əli Şəhvəz keçmiş İnanlı tayfasının bir böyük başlarından biri imiş ki, Səfəviyyə devrində o məntəqədə olanda o şəhri abad edibdir. Yəni o şəhrin ilə külüyünü vuran, abad edən bir türk soylu və Şahsevən elindən olan bir soydaşımız olur ki, onun da inqilabdan sonra bu Əli Şəhvəz adını da əvəz elədilər, nə yaxdı ki, adını qoydular Şəhriyar. Və bu Rubat Şərim və Rey, yəni bunlar çoxunluq da indi bu şəhrəçilər ki, mən saydım, bunların ətraflarında köylər var, böyük-böyük köylər var ki, 50 bin, 100 bin, buzur-buzur əhaliləri vardı. İndinin indisi də o köylərin adları türk və qayıdır Ağqoyunlu, Qaraqoyunlu zamanının adlarına qayıdır ki, bu Tehranın və Kərəz bölgəsinin demək olar qəsəbələri və şəhərləri və orada yaşayan, mürəkkəb şəraitdə yaşanan bizim türk soydaşlarımız olurlar. Və beləsi mən deməliyəm ki, buna baxmayaraq ki, bu 18 milyon 500 nəfər orada yaşayan soydaşlarımızın 60%-dən çoxusu üst-üstə, şayətdə çoxusu türk olur. İctimai şəraitdə türkün hakimiyyəti və devləti olmadığından dolayı ictimai şəraitdə bütün sahələrdə, bütün dövlət orqanlarında ya bazarda, kəsəbədə ki, vardılar, İctimai şəraitdə türklərin çoxunluğu olsa da vələ bir seri ictimai hüquqa malik deyirlər. O cümlədən
Bu 18 milyon əhali ki, orada Tehran ve İran'ın başkenti olur ki, onun 60%'dan çoxusu Türk soyludular. Burada yaşayan əhalinin ki, çoxusu Türk olur. Burada ne gazeteleri vardı ve son zamanlarda bir Selhala, Ferhan Seradan ya bu o bazı yerler onlar orada hemayiş ya bir yığıncaq keçirirler Ferhan ve Kültürler Ocağı kimin. Son zamanlarda var. Onu da görürsen ilde bir seri, iki seri izin verirler. 10 seri izin vermirler. Ve bunu beləsi deyim o ictimai yaşayışın o, demək olar ki, əsli özelliğin işare edək. Tehran şəhərinin özündən ki 11 milyon əhalisi var. İran məclisində 30 millət vəkili var. Bu 11 milyonun 60% Türk olur. İndi biz baksaq bu 30 millət vəkilinin 3'ü sadəcə Türk soyludur. Yəni orada bizim NGO'muz, partımız bir düzgün toplumumuzun olmamasından dolayı ve cəmiyyəti baxdığımızın da dağınıqlığından görürsən orada yaşayan bizim soydaşlarımız olurlar. Vəli Milli Məclisə gedənlər başkaları olurlar. Bu da elə hakimiyyətin o təbizli baxışlarından birisi olur. Yəni bu bölgə ki, mən səslədim bu iki bölgə. Bu iki bölgənin 45'e yaxın Milli Məclisdən millət vəkilləri var ki, bunun üçü Tehrandan Türk soylu olurlar. Biri Rubat Şəhriminki Türkdür. Bir Vəraminki, bir Şəhriyarınki. İki nəfər də Kərəzdən. Yəni 5 nəfər və 3 nəfər, 8 nəfər. Yəni 45 nəfərdən bu 18 milyon 500'ün 60% biz Türk hesab etsak ki, ondan da çox olurlar. 45 millət vəkilinin 8'i sadəcə Türkdülər. Yəni bizim orada toplumumuz olsa, sağlam bir toplumumuz olsa, bir bilgi qəzetəmiz olsa, millətimizi orada oyanış verilsə ki, yəni nəinki Türk millət vəkili yoxdur. Türk millət vəkili də gedib aday olan çox olurlar. Vəli bu cür bir toplumlarımızın olmamasından dolayı bunu işarə eləmək olan ki, istədim deyən ki, elə bu bir işarədir ki, başqa konularda da bu tipdə biz gedirik qabağa. Yəni orada bizim 45 nəfərin heç olmasa 60% Türk olsa 30-35'e yaxın millət vəkili gərək o əhalidən, o bölgədən Türklərin olar ki, təəssüflə yoxdur. İctimai şəraitdə durum çox ağırdır. Yəni çox asimila siyasəti ki, ora baş kənd olduğuna və bütün qəzetələr, medialar oradan çıxdığına xatir orada Türklərə nisbət çox asimila, çox zor durumdadır. İndi bu 60%-in biz beləsi deyə bilirəm ki, 10%-in çətin bu son 15-20 il Azərbaycan Milli Hərəkətinin söylemlerinin altında eləyə bilmişik, öz mənliklərinə, öz kimliklərinə qaytara bilək. İmkanatımızın olmamasından dolayı hələ də 50%-də bizim müşkülümüz var. Nümunə olaraq traktor takımı gedib Tehranda oynayanda buna baxmayaraq ki, Azadlıq stadionu bir 100 minlik stadion olur. Onun 50 minin başqa timlərə, yəni Tehran timlərinə verirlər. 50 minin Azərbaycanın milli takımı traktora. Biz gedib baxanda, uşaqlar gedib orada, dostlar gedirlər stadionda baxanda 50 bin nəfər ki, Təbrizdən, Ərdəbildən, Azərbaycanın başqa şəhərlərindən və Tehranda və Tehranın ətrafı özəlliklə Şəhriyar, Kərəz, İslam şəhərdən ki, gedirlər. Oradan da gedirlər. Biz o 50 bin qarşı tərəfin gedib oturanda görürük ki, o Pers polis ya istiqlal takımına ki 50 bin gəlibdir. Onun da görürük ki, 25 bindən çoxusu, 30 bindən çoxusu Türkdülər. Vəli bilmirlər ki, bunlar Türkdülər. Oturub traktorun qabağında o timi təşviq edirlər. İstəyirəm bunu deməklə beləsi çatdıram ki, hələ də asimila siyasəti gedir. Vəli asimila siyasətinin biz qabağını ala bilsək, stadion, Azadlıq stadionunda 100 min nəfər olanda onun 10 mini ancaq o timlərin azarkeşləri ola bilərlər ki, bu ictimai və fərhəngi durumda şəraitimiz orada çox ağır və çox zor durumdayıq. Amma Azərbaycanlıların demək olar ki, ekonomi fikri üstünlüyü olmaqla ki, hər zaman bu ölkədə birinci sözləri Azərbaycanlılar deyiblər.
İqtisadi şəraiti Azərbaycanın bazarına geçsək və fabrikalarına geçsək, üst-üstə çoxusu, yəni 80%-dən çox orada yatırım yatırdanlar Azərbaycan türkləridir və son zamanlarda da türkiyəllər də gəlib orada çox yatırım yatırıblar. Vəli təəssüflə, hakimiyyət bunu bir 10 il bundan qabağa kimi başa düşmürdü. Vəli indi başa düşübdü. İndi 10 il bundan qabaq biz getirdik Tehranın bazarına. Orada 98% bazarın ən o qiymətli yerində, böyük fiyatı olan yerdə 98% türklərin əlində idi. İndi son zamanlarda o sahədə də bizə orada asimila və əritmə siyasəti gedir. İndi Məşəddən, İsfahandan, Şirazdan, Yəlzidən gəliblər dövlət də imkan qoyub ixtiyarlarında bazarda ən gözəl yerləri alırlar, salırlar əllərinə. Mən beləsi deyim ki, 3 il bundan qabaq mən özüm də bu ticarət işində olmağıma xatir ki, bu işlərlə ilgim, əlaqəm var. Tehranda bir meydan var. Orada biz hər haçan gedəndə 1000 dənə mağazaya ya 1000 dənə furuşqaha biz getsəydik, onda 3-4-ü ancaq türk başqa olurdular. Yəni qalanı hamısı türk olurdu. Təəssüflə, evet. Çünki bundan qabaq mən getmişdim meydanı edamın, o bazarının fələkəsinin əsnafları, senfiləri dolanırdım. Gördüm ki, türklərdən asar qalmayıb. Bir çox o senfiləri, orada olan senfiləri ki, ağartı ya pendir deyərik, ya bal, ya bu cür xurma, püstə, bu cür işlərdən ki, ticarətlə məşğuludurlar. İndi onları məşəhdilər və demək olar ki, Əfqanistanın həratından da keçib gəliblər. Sərmayə qüzarlıq eləyiblər. İndi o bazarda da, yəni bu vəziyyətdə geçsə 10 il bundan sonra Tehranın bazarı ki, ən bir böyük strateji nöqtədir ki, türklərin əlində idi, onu da biz əldən verməyə doğru gedirik. Buna baxmayaraq ki, orada türklər bütün iqtisadi sahələrdə öncüldülər. Vəli o sahədə də ki, bu sistem və bu noxoş və xəstə sistemi fikri başa düşüb o sahədə də istəyirlər, yəni türkləri o şəhrvənd baxımından 5-ci, 6-cı təbəqədən də aşağıya aparsınlar. Fərhəngi durumda ki, bəli, buyurun. Peki, hocam, genəldə türk dünyasında İran üzərinə yapılan araşdırmalarda Tahran bir Fars kenti olaraq ele alınıyor. Amma bu tümdən yanlış bir kanı olduğunu bizlər biliyoruz. Çünki Tahrandakı türk və başqa etniklərin nüfusu gözlə görünür bir şəkildə fazla. Yəni, açıqca söyləmək gərəkirsə, əlbəttə ki, fazla. İranda siyasal və ekonomik olaraq etkin olan iki etnik qrup var, Fars və Türk qrubu. Lakin 1925-dən sonra bu etkinlik Fars etniyi lehinə değişmiş. Türk etkinliyi azaltılmış anlattığınıza görə. Sizin anlattığınıza görə ülkenin yönetiminde söz sahibi olmak isteyen, sosyal ve kültürel haklara sahip olmak isteyen, kendi kaderlerini belirlemek için ve Fars etniğinin ayrıcalıklı konumuna karşı siyasi mücadele veren etnikler olarak Türkleri, Kürtleri, Arapları, Beluçları ve Türkmenleri gösteriyorlar. Türk ve Türkmen ayrı mıdır ki? Türk ve Türkmen'i ayrı ayrı yazıyorlar. Genelde bütün Türkologlarımız bu hataya düşüyor. Gerçekten düşüyor. Açık söylemek gerekirse. Bizlerin şimdi İran'da, daha doğrusu İran adlanan yerdeki Türk kardeşlerimizi derleyip toparlayıp birlik olabilmemiz için ortaya koyacağımız bir ideoloji var mıdır? Varsa bu ideolojiyi biz nasıl hayata geçirir, nasıl meydana çıkartırız? Tam doğrudur. Mən bunu da vurgulayım ki, Türk dünyasında İstanbul ki, birinci şəhridir cəmiyyət baxımından, Tehran ikinci şəhr olur ki, bunu Türkiyənin Cumhurbaşqanı da 3-4 sene və keçmiş Cumhurbaşqanı Sayın Abdullah Bəy Gül və indiki Cumhurbaşqanı Sayın Erdoğan Bəy və keçmiş baş bakanı Sayın Davud Oğlu Bəy bunlar da vurgulayıblar və başqalar da. Yəni Tehran Türk dünyasında
ikinci şəhər olur. Türk dünyasının evet. ikinci şəhəri Tehran olur və bu Tehran da tarixi olaraq keçmiş tarixlərə də qayıtsaq Türk torpağıdır və indi başkənd olmaq üzərə ki başqa etniklərdən də bu təbiidir ki gəlsinlər, dolsunlar. İndi bu gün yəni bir 15 il 20 il bundan öncə Tehran çox yaşam tərzi orada biraz zor olduğundan dolayı Tehran'da bir Fars xanım var idi. Xanımı Haşimi Necat. Bunu Cumhurbaşkanlığından məsul və məmur etdilər ki, İranda bir başqa şəhər tapsınlar, başkəndi köçürək ora. Əvvəl dövründə 10 dənə şəhəri seçdilər ki, Azərbaycana aid olan şəhərlərdə Təbriz var idi, Zəngan var idi, Qəzvin var idi və Əraş var idi. Bunu ikinci evet. turda 7-sini vurdular, 3-ü qaldı. Yəni 7-si silindi ikinci araşdırma turunda. Zəncan Azərbaycan bölgəsindən qaldı, İsfahan və Yəzd qaldı. Üçüncü turdakı bunların üçündə araşdırırdılar ki, keçmiş Məhəmməd Xatəmi devrində və Rəfsəncanı devrində Yəzdi seçdilər ki, payitəxti götürsünlər ora. Sonra ki, Rəfsəncanı Xatəmidən sonra Əhmədi Necat gəldi, Cumhurbaşqanı oldu. Çünki Əhmədi Necat da Siminanın yaxınlığında bir Cərmisar adında bir şəhirdən olduğundan dolayı bu o Siminan da bunu deməliyəm ki, 10 dənə namizəd şəhərlərin içində var idi. Əhmədi Necat bunu qəbul etmədi. Dedi, Yəzdə köçürə bilmərik payitəxti. İsfahan Siminan ki Tehran'a da yaxındır, bura köçürməliyik ki, bunu da bir sərin səbəblərdən dolayı feilən sakit qoyublar qalıb. Amma siz o dedici suala biz qayıdanda buna başlayın. Buna baxmayaraq ki, bizim türk boylarımız, türk soylarımız dünyanın hər tərəfində vardılar. Vəli kök olaraq biz hamımız türküx və bu məmalik məhrusaya qorunmuş ölkə adlanan yerdə də yaşayan türklər ki, qabaqçı proqramlarda vurğuladıq, 7 boydan bəlli olurlar. Bunları biz o coğrafi ayrılıqlarından dolayı və elə burada olan türklərdə özəlliklə Tehranda ki, başkəndidir. Orada olan türklər buna baxmayaraq ki, bir-birini görəndə, məsələn deyir, sən Qaşqay türküsən, mən Azərbaycan türküyəm. Vəli orada da türklərin bir-birinə xoş baxışları, yaxşı baxışları vardır. Vəli biz nə edək ki, bir türk toplumu yaransın ki, türklərdə bir oyanış olsun. Bir sevindirici xəbər buradadır ki, Güney Azərbaycan Milli Hərəkətində son bu 25-30 ildə buna baxmayaraq ki, milli çalışqan və milli aktivistlərin əlində heç fərhəngi və rəsanə ya media imkanatları yox idi. Milli Hərəkət tüm millətin içərisində və kökündə vardı, yaxşı bir qaynağı vardı. Qəşək yerini aldı. Demək olar ki, bu Asimilanın bir zaman Asimila siyasətinə baxanda 10 il bundan qabaq Milli Hərəkət ildə eləyə bilsəydi 2% ayırsın, əvəzində Asimila siyasəti də 10% Asimila tərəf doğru aparırdı. Və indi bu 10 ildən bu yana bu əks qəziyyəsində olubdur. Yəni Asimila siyasəti ildə 2% evet. Evlə imkanatları, evlə əbzərləri, evlə mediyaları ol-ola Asimila siyasəti ildə 2 qədəm qabağa götürsə Güney Azərbaycan Milli Hərəkəti ildə 15-20 qədəm qabağa götürür ki, bunu da traktor taxımında olan olaylarda biz şahidik görürük ki, və bu Güney Azərbaycan Milli Hərəkətinin ən əsər qoyduğu və iz buraxdığı yer Qaşqay türklərimiz, Qaşqay qardaşlarımız olublar. Yəni, onlar indi Azərbaycan türkləri ilə çox əlaqədədirlər sosial mediyada və başqa yerlərdə. Birdən traktor taxımı Şiraz'a gedəndə, çünki Şiraz Təbrizdən, Şiraz eyni bu ki, Təbrizdən İstanbula evlə uzaqlığı vardı, ondan da biraz uzaqdır. Güney Azərbaycandan oraya getmək biraz zor olduğuna xatir, birdən Şiraz'a gedəndə Qaşqay türkləri orada bizdən də çox gəlirlər, öz taxımlarını təşviq edirlər. Yəni, Güney Azərbaycan Milli Hərəkəti biz bir ortam hesab edə bilərik ki, burada yaşayan Asimila olmuş türklərin münciləri ola, qurtuluş yolunu aparanlar olalar.
Və bu xələs türkləri, yəni xələs türkləri ilə Qaşqay türkləri indi Güney Azərbaycan Milli Hərəkatından bərabər hərəkət edirlər. Bu son 2 ildə də Qısaqçı türklərində bu istart vurulubdur ki, öz kimliklərinə, mənliklərinə qayıtsınlar. Türkmənlərdə də biz hala bunlarla ilgimiz olaydı, olmaydı. Türkmənlərdə də bu oyanış var idi. Bəli, təəssüflə Xorasan türklərində çox zəif əməl etmişik. Xorasan türklərində asimilasiya siyasəti çox güclü gedib qabağa. Hala bizim yazarlarımız, şairlərimiz, müğənnilərimiz, musiqiçilərimiz çalışırlar bu işi görsünlər. Millət səviyyəsində bu işlər görünür. Dövlət səviyyəsində də Güney Azərbaycan Milli Hərəkatının hegemonisinin altında məclisdə bir fraksiyon, bir türk birliği yarandı ki, 290 millət vəkilinin içində hüdudən 72 nəfər türk millət vəkili vardır ki, başa-başa yerlərində. Əlbəttə, əvvəldə vurguladığım kimi, biz doğru düzgün proqramlarımız olsa seçim zamanlarında Güney Azərbaycanın özündən 122 millət vəkili verə bilərik məclisə və 33 millət vəkili də başqa türklərdən. Yəni, İranın 290 millət vəkilinin içində biz doğru proqram qabağa aparsaq, doğru qazetəmiz olsa, doğru millətə bildiriş yetirə bilsək, 155 millət vəkilimiz ola bilər məclisdə. O şəhərlərimizə baxanda, cəmiyyətlərimizə baxanda bunu görə bildik. Vəli təəssüflə ki, çox bir böyük ərazidir, imkanat azdır, rəsanə imkanatımız azdır, eşikdən də support eləyən bizə azdır. Bu sahədə biz bir ortam türk birliği ki, biz yaradaq burada, biraz çətinlik çəkirik. Amma bu son 2 ildə, 3 ildə ki, Telegram, Facebook, bu sosial media vasitəsi ilə bu o fikrə və o hədəfə doğru bir amac yaranıb, bir yəni həyata keçirmə şəraitini biz başlamışıq və bunu aparırıq. Hala, evet. Əgər eləyə bilsaq ki, məsələn, bizim Xorasan türkləri, necə ki bilirsiniz, türkmənlər və Xorasan Əfşar türkləri ya Sənabat türkləri orada Özbəkistan və Türkmənistanla çox yaxındılar. Onların medialarından yaxşı faydalana bilərlər. O yaxınlıqlarına xatirdir. Qısa dalğalardan oranın radiolarını dinləyə bilərlər, televizyonlarını dinləyə bilərlər satellit tariqəsi ilə. Əgər bizim Orta Asiyada olan soydaşlarımız, özəlliklə Qazaxıstanda, Qazaxıstanın biraz deyim tərzi biraz fərqli olduğuna biraz başa düşmək çətin olur. Vəli Türkmənistanınki də biraz çətin olur. Vəli Özbəkistanın dili İranda yaşayan türklərə çox yaxın olmaqla, yəni biz rahat özbək türklərini hətta Təbrizdə də rahat başa düşə bilirik. Əgər bizim orada yaşayan soydaşlarımız, media mənsubları, bası mənsubları bu sahədə bir işlər görələr ki, orada olan, biz də bu tərəfdən support edəyək fikri və ilgiyə əlaqəyə keçək, bir il çəkməz Sənabat ya həmin Xorasan bölgəsində yaşayan soydaşlarımızda da bir güclü oyanış apara bilərik. Evet hocam, bu arada kusura bakmayın, hemen soruları yöneltiyorum ama İran'ın farklı şehirlerinde Türklük kimliği algılaması merkeze uzaklık, tarih, boyut, ekonomi, sosyal yaşam şartları nedeniyle farklılık gösterir mi? Gösterirse bu farklılık neden kaynaklanır? Baxın, mən biz 2006 olaylarına biz işarət etsək ki, türklərə bir toxun etmişdilər ki, Güney Azərbaycanın bütün başa-baş şəhərlərində mitinglər keçirdi və millət küçədə Təbrizin özündə yarım saatda, yəni 30 dəqiqənin içində 500 mindən çox insan töküldü küçəyə, etirazını bildirdi. Onda bizim bir millət vəkilimiz vardı, Əkbər Ələmi adında. Millət Məclisində o zamanın Daxili İşlər Bakanına etiraz edirdi ki, siz milləti küçədə bazada niyə vurursunuz? Orada o zamanın demək olar Daxili İşlər Bakanı buna baxmayaraq ki, bizim əleyhimizə bir söz işlətdi. Vəli
sözün mənasında doğru söz dedi. Dedi, sayın əlami, siz fikirlisiniz ki, xiyabana keçənlərə biz keç, şirini, buzurq, hədiyə aparıb verəcəkdik. Xiyabana tökülənləri batımla vurarlar, biber qazı ilə vurarlar. Buzurq, oturdurlar yerlərinə. Yəni, onlar ki, tökülüblər, xiyabana etiraz edirlər, biz onlara hədiyə aparmayacaqdık ki. Bunu tam doğru deyil. Bunu deməkdə məqsədim nədir? Bizim indi bunlardan bir umacaq bir yerimiz yoxdur. Bunu dəfələr biz danışıqlarımızda bütün harda yazılarımız olub, danışıqlarımız olub, konferanslarımız olub, bunu bildirmişik. İndi bizim əlimizdə radio yox, televiziya yox, ruznamə yox, NGO vermirlər, parti vermirlər, sizcə nə etmək olar? Ancaq biz də sünnəti hərəkətlərdən faydalanaraq bu işi görə bilirik. Bizim əlimizdə mediyamız olsa, indi necə ki, burada sizin əlləriniz ağrımasın, Sayın Özgür bəyin əlləri ağrımasın və başqa bu yolda çalışanlar ki, bu imkanı qoyublar millətimizin ixtiyarında və biz də bir millətin kiçik evladı olaraq millətimizin sözünü danışırıq. Buna baxmayaraq ki, ola bilər ki, İranda bir fərhəng, bir kültür yaranıb, radionu dinləyən çox azdır. Vəli bizim başqa soydaşlarımız başqa ölkələrdə və başqa bölgələrdə görürsünüz ki, bunu dinlirlər və o gələn mesajlardan bəllidir. Siz baxın, burada bu radioların vəsiləsi ilə ki, biz sözümüzü millətimizə çatdırırıq, Türk dünyasının bütün başa başından bizi dinləyənlər vardı, bir şeylər bilirlər. Hala bunu gətirirlər, İran adlanan ölkənin içərisində bizə bir radio versələr, burada 2 saat yaptığımız proqramda dediğimiz sözün yarım saatin elə orada, burada həftədə 2 saat proqram yapırıq. Orada mənə ayda yarım saat proqram versələr, yarım saat, 10 dənə yarım saat mənə proqram versələr, yəni 100 illik yol gedərik. Nə mən? Başqa şairlərimiz var, ədəbiyyatçılarımız var, böyük-böyük. Həm Güney Azərbaycanda, həm Qaşqayistanda, həm Əbşaristanda, həm Türkmendə, yəni Türk yaşayan bölgələrin başqa yerində böyük-böyük şairlərimiz, qələm sahiblərimiz, uzmanlarımız, dəyərli siyasətçilərimiz vardı. Biz belə sadəsini desək, biz lalıq, bizim dilimiz yoxdur. Lal millətin sözünü heç kəs anlaya bilməz ki. İndi baxsaz, biz Əfqanistanın televizyonuna baxırıq, Əfqanistanı ki, İran hakimiyyəti bəyənmir. Ariana TV-yə baxanda 4 dildə, yəni 4 nəfər orada xəbərdiyəni qoyurlar. Birisi Paşton dili ilə xəbər deyir, eyni həmin xəbəri Taciş dili ilə bir başqası deyir, Özbək dili ilə başqası deyir, Türkmən dili ilə başqası deyir, Həzara dili ilə başqası deyir, hətta Bəluçlara da. Əfqanistanda ki, Bəluçlar çox azdırlar, Bəluçlar çox Pakistandadırlar və İrandadırlar və çox az, 1 milyona yaxın Əfqanistanda Bəluç yaşayır. O 1 milyonun özü orada öz dilində yazır, pozur, oxuyur. Yəni, bir dənə Əfqanistancan da bu məmləkətin dolandıranlarının o qıskancılıqları o qədirdir ki, Fars sistemi, Fars faşizminin sistemi, fikrisi o qədər zəhərlənib ki, indi bizə heç meydan vermirlər. Sizcə və bizim əziz eşidən soydaşlarımız, mən istəmirəm bu sözlə əziz soydaşlarımızı dünyanın hər tərəfindəki bizi dinləyirlər üzəm. Vəli bu bir vaqiyyətdir. Biz vaqiyyətdən heç zaman qaça bilmərik. Əlbəttə burada deyim, mənə biraz soyuq tutub səsim tarlaşıb, ondan dolayı üzr istəyirəm hamı eşidənlərdən və izləyicilərdən. Bizim dilimiz yoxdur. Dilsiz millətin sözünü heç kəs bilməz ki. İndi siz baxsaz bu 3-4 proqramdakı sizlərin zəhmətinizdən biz bəzi millətimizin müşkülərini, problemlərini burada danışmışıq. Özünüz görürsünüz nə qədər istiqbal, nə qədər millət, məsələn, indi başqa-başqa yerlərdə bilirlər ki, hətta Facebookdan ki, yayılır Güneyin özündə və başqa türklərdən də siqnal gəlir ki, çox gözəl bərnamələr aparırlar qabağa. Yəni, sizlərə də təşəkkür eləməliyik burada, hamımızın əllərinizə sağlıq. İstəyirəm, bunu deyəm ki, bizim indi o, mən keçən seridə dedim, Ustad Şəhriyar rəhmətlik deyir, bizdən ancaq bir qalırsa, şeytan artır, min doğur. Hansı rüyada görüm ki, bir tapa minlən nəcat. Biz sünnəti yaşayışından, sinədən siniyə, şəhərdən şəhərə, öz avtomobilimizi minib getməklə, orada bir toplum qoymaqla, toyda, törəndə, yasda bu sözlərimizi deyirik. 40 milyonu biz nə qədər gedək dana-dana, birin orada, birin burada. Azərbaycanın milli faalları, məcər bunların özlərinin yaşayışı yoxdur. Özləri
işsizlikten dolayı əziyyət çəkirlər. İranda özünüz bilirsiniz, iqtisadi durum ağırdır, hamının vəziyyəti xarabdır. İndi bir gün biri işindən qalanda ailəsi görürsən ac qalır. Buna baxmayaraq ki, bu müşküllər, bu problemlər var, milli faallar bəyə teyidatları nə qədirdir və nə qədiri könüllü olar, geçsin başqa bölgələrdə oyanış aparsın. Və əslən bu oyanış aparanların gərək bilgiləri də olalar. Əksərən də bizim Azərbaycan Milli Hərəkətində olan mənsub milli faalların %75%-dən çoxusu gənclərdir. Kəndilər də gedələr, öyrənci olalar, öyrənələr, ta bilim sahibi olalar, qeydələr öz millətlərinə bilgi verələr, bir böyük bir zaman prosesi lazımdır buna. Bizim təkcə çıxış yolumuz mediyadır, mediyadır, mediyadır. Bizim mediyamız, güclü mediyamız olmasa, güclü radiomuz olmasa, güclü qazetəmiz olmasa, bizim millətimiz batmağa doğru gedir. Yəni batıb, boğazadan batıb. Az zaman sonra bu baş tərəfdə batandan sonra daha quyunun içində bizim millətimiz nəfəsi qət olandan sonra da türk dünyası bütün hücuma keçsin ki, burada olan 40 milyon soydaşlarını nəzat versin, heç nə əldə edə bilməyəcəklər. İndi bizlər boğazadan batmışıq, aradan getmədəyik. Heç səsimiz yox, lal bir insanıq burada. Heç nə edə bilmirik. Məcər ki, Tanrının bir yardımı ola, bir məntəqədə bir dəyişiklik ola. Bu dəyişiklikdə də bizim millətimiz ağlını yığa başına, öz müqəddəratına özü bir fikr edə, bir çarə, bir tədbir, bir çarəsini qıla. Ondan sonra biz ortaq, bir dənə Milli Məclisi mən işarət etdim. Milli Məclisdə bir fraksiyon yarandı. Bu fraksiyonun adını qoymaqdan bunlar çəkindilər. Fraksiyonun adını əvvəl qoymuşlar məclisdə Azərbaycan Türk Birliği Beslav millət vəkilləri. Sonra o biri başqa bölgələrdən də ki, gəldilər, üzv oldular Qaşqaydan, Əfşar və Türkmənlərdən. Bu da üçün orada Azərbaycan doğru olmazdı. Bunu qoydular ki, Türk Birliği millət vəkilləri. Bunlar gətirdilər, bunun dedilər, Türkü tək qoya bilməzsiniz. Ya Türk zəban qoyasız ya türk nişin. Yəni nə mənə? Yəni türk dilli qoyasız ya türk oturan yerlər. Bu da bizim o hüquq baxımından doğru deyil. Yəni bu gün necə bizə indi deyirlər siz türk deyilsiz, azərisiz. Türk nişin oturmağa deyər. Bunu yəni məsələn bizə ki deyirlər türk nişin millət vəkilləri, yəni türk oturan millət vəkilləri. Bu hüquq baxımından doğru deyil. Yəni bu türkün arxasında bir oturmaq da gətirib qoyarlar. Sabahları bunu bizim başımıza çırpacaqlar ki, adınıza baxın. Siz yerli türk olsaydınız bu nişin nə mənədir? Bu oturum nə mənədir? Salam olsun Turana. Turana. Biz ya bu fraksiyonun, bu birliğin adı xalis türk olsun. Nə bir kəlmə, artıq nə bir kəlmə çox. Nişini də qəbul eləmirik, zəbanı da. Yəni oturum yerində qəbul eləmirik. Dili də. Dünya bilir türkün dili nədir və dünya bilir İranda yaşayan türkün coğrafiyası haradır, yerci köklü toprakları, dədə-baba toprakları haradır. Yəni biz o bir kələmə ilə oynurlar bunlar ki, 20 ildən sonra bizim başımıza çalsınlar ki, siz bura gəlməsiniz. Ama biz bura gəlmə deyirik. Ay Fars, biz bura gəlmə deyirik. Deyir, necə gəlmə deyirsiniz? Özünüz bura imza atmışsınız ki, Milli Məclisdə Türk Birliği arxasında da yazılıb ki, türklər oturan yer. Oturan yer. Əgər siz burada yeri köhrü toprağınız olsaydı, deyərdilər Türk Birliği. Niyə deyirlər türklər oturan yer? Oturan yer, yəni biz eləmən üçün o öz dilimizdə, yəni icarə etmiş, rəhn elədiyimiz yer. Yəni bunlar bizə bir dənə istirdilər o siyasət yolu ilə bizə nə rəhn adı qoyalar bura ki, biz bu toprakları rəhn etmişik. Bura gəlməyik ki, onu da biz qəbul eləmədik. O da elə yarım yeylaq bu cür qaldı beləsi. Ona xatir mən hörmətli eşidənlərdən və izləyicilərdən ricam budur ki, onların ki əllərində imkan var bu bölgədə yaşayan demək olar ki, qabaqlarda da biz vurğulamışıq bir stratejik və jeopolitik nöqtədə qərar tapıb. İran türkləri özəlliklə İran türklərinin içində Güney Azərbaycan və Əfşaristan Xorasan türkləri yəni İpək yolu bu iki məsirdən, bu iki yerdən rədd olur Güney Azərbaycan və Xorasan türklərinin Fars sistemi o İpək yolunun da adını belə əvəz edir özünə çıxır
öz adını qoyur. Ona xatir mən əziz işlənlərdən və türk dünyası və o müstəqil türk ölkələri ki imkanları vardı. Çox yox, gündə yarım saat hər kəs, hansı dövlət gündə yarım saat İranda yaşayan türklərə vaxt qoysalar, vaxt ayırsalar, biz də bu ölmə siyasətindən və öldürmə siyasətindən qurtara bildik, nəcət tapa bilərik. Evet hocam, çok teşekkür ediyoruz. Çok güzel bilgiler. Şimdi Türk'ün harayında Selam Olsun Turan'a isimli programda güzel bir müzik molası verelim. Müzik molasının ardından Türk dünyasından gelen mesajlarla ve Türk dünyasından gelen sorularla devam edelim. Olur mu hocam? Olur, olur. Evet. Selam olsun Turan'a, Turan'a. Türk'ün harayında programımıza devam edeceğiz. Sizler de radyolarınızın başından bir yere ayrılmayın.
Selam Radyo Haray'da, Türk'ün Harayı'nda devam ediyoruz birlikteliğimize. Ve bu arada Türk dünyasından gelen soruları da hemen yöneltmek istiyorum ben hocama. Çünkü gerçekten Türk dünyası bu programlara çok büyük ilgi gösterdi. Sağ olsunlar, var olsunlar. Evet hocam, bu arada hemen soruları aktarmak istiyorum ben size. İki tane sorumuz var. Bu iki soruyu paylaşacağım sizinle. Türkmeneli Kifri bölgesinden Sayın Mucip Türkmenoğlu sormuş. Türkmeneli Kifri Güney Azerbaycan'a yakınız demiş ve sormuş. Tahran'daki Türk kardeşlerimiz ne yaparlar, nasıl yaşarlar, ne işlerle meşgul olurlar demiş. Bayağı uzak kaldık İran'daki Türk kardeşlerimizden diye de sorusunu bitirmiş. Hocam evet, Tahran'daki Türk kardeşlerimiz ne yaparlar, nasıl yaşarlar, nasıl gelenekleri, görenekleri vardır? Buyurun, mikrofon sizin. Ben de bu soydaşımıza selam arz ediyorum. Türkmen elinde olan bütün soydaşlarımızın Tanrı'nın inşallah gölgesinde her zaman özlerini korusunlar ve Tanrı bunları korusun. Ve onlar da çok zor durumda yaşıyorlar. Biz de onların haberleriyle her zaman ilgileniriz. Sevincileriyle seviniriz, çederleriyle çederleniriz. Tehran'da yaşayan bizim Türk soydaşlarımızın yani Tehran özü aziz soydaş tarihi olarak Güney Azerbaycan toprağıdır ve orada yaşayan Türkler de bir çoğusu, yani 60%'dan çok orada yaşayan Türklerin 50%'dan çoğusu Güney Azerbaycan Türküdür ve bir de Helak Türkleri olur, biraz da başka Türklerden, başka etnislerden de. Bir şehirde başkandola Bernamen'in önünde de arz edildim ki bir mürekkep şeraitde yaşam vardı. Orada Türklerin de yaşamakları vardı. Yani iktisadi durumları, işleri muhtelif devlet idarelerinde, organlarında var, bazarda var. Veli təəssüflə bu çoxunluq səbəb olub ki Türklerin orada ilə fəhlələri, işçiləri də, yəni karicər deyərlər, işçi deyərlər, fəhlə deyərlər. Onlar da Türklerin arasında çoxdular. Yani hakimiyyət ki Türklerin əlində deyil. Bir çox Türkler elə sərbəst işlərdə, azad şuğlularda olduqlarına xatir. Elə bir çox işləri yoxdur. Biraz bazarda vardılar, biraz idarələrdə falan da. Ondan sonra hamısının kəsbi, işi azaddır. Yani birinin mağazası var, biri şoförlük eləyir, birisi fəhləlik eləyir. Müxtəlif bir çoxusu da, yəni Tehran'da yaşayan Türklərin demək olar ki, iş sahəsində və ailə başçılarıdırlar. 50%'dan çoxusu tikinti işində, tikinti işinin müxtəlif bəxşilərində, müxtəlif qonularında məşğuldurlar və yaşam tərziləri də və gəlir mənbiyələri də çox azdır ki, çox zor durumda yaşayırlar. Tehran'da başçılar olmağa göre orada da demək olar her şey bahalıqdır, qiymətlər, fiyatlar yuxarıdır, orada bahadır. Vəli biz Tehran'ın gələnəklərinə və Tehran'da yaşayan Türkləri biz araşdırsaq, Tehran'da bir seri demək olar tarixi olaraq ki Türklər orada yaşayıblar və hətta Tehran ətrafındakı Türklər onların belə gələnəkləri, toyları, yasları, törənləri Güney Azərbaycanı və başqa Türklərə taydı. Elə fərq etməyibdir. Məsələn, biz İslam şəhərin ətrafına baxsaq, ya şəhərin özünə, ya şəhər yarın və ya ətraf şəhərlərin, bunlarda toylar, törənlər Təbrizdə ilə, Təbrizlə, Urmi ilə və başqa yerlərlə heç fərqi yoxdur, Həmədanla. Bəli, təəssüflə Tehranın özündə yaşayan Türklər və Kərəzin öz şəhərinin içində yaşayan Türklər İndi adət ənənələri farslar kimindir. Yəni toyları, törənləri, muzikləri, rəqsləri türklər kimindir. Son zamanda bir az faiz, az teydatlar ki, oyanış olub. Onlar öz toylarında, törənlərində öz keçmiş adətlərinə qayıdıblar. Bunlar da çox az şəraitdə, yəni çox azdılar. Və təəssüflə o asimilat siyasəti bahis olubdur ki,
İndi siz Tehran'ın o ən qiymətli yerləri ki, Tehran'ın quzeyi olur, ora getsəz, orada yaşayan əhalinin %80%-dən çoxusu türkdür. Bəli, onların bir seriləri özlərini bilmirlər. Yəni, onlar ki, dədə-babalı Tehranlı idilər, indi asimili olublar, farslaşıblar. Onlar da ki, bu Tehranın əvvəldə də vurguladım, 230 il qullan Tehranın tarixi vardı. Ondan öncə bir dənə kənd idi. Yəni, az sabıqatı vardı, keçmişi vardı. Bu 200 ildə də istər Qacar devrində, istər Pəhləvi devrində ki, Azərbaycanın və başqa türk bölgələrindən, istər Qaşqaylar, istər Horasan türklər, ya düşmənlər, ya hər hardan ki gəliblər 100 ildən öncə, 50 ildən öncə ki gəlib Tehranda yaşayıblar. İndi onların qocaları, qarıları türk danışırlar. Mən o Azadlıq stadionun vurguladım da. İndi gənclər əslən bilmirlər, bilirlər ki, ataları, anaları, keçmişləri türkdür. Məsələn, biz Tehranda 30 yaşında, 40 yaşında insan görürük, bir kəlmə türkü başarmır. Və elə birdən gəlir, vurgulur, deyir, mənim atam da təbrizlidir, anam da təbrizlidir, onların ataları da, atamın da ata-anası təbrizlidir, anamın da ata-anası təbrizlidir. Təəssüflə, Tehranda türklərin o teydat baxımından çox olmağına rəğmən, baş kəndi olmağına xatir və dünyanın ora baxışı olmağa, media və dövləti nəhadlar, orqanlar orada olmaqdan dolayı asimila siyasəti orada çox sürətlə gedir qabağa ki, bu bir böyük təhlükədir gələcəyə və bunu da dostumuzun sorusunda bunu da vurgulayım ki, Tehran özü, siz əgər Türkmen elində orada həttən tarixi təbərini oxuyublar. Tarixi təbərini oxusalar, mən keçmişdə də vurguladım, Güney Azərbaycanın sərhədlərini Dərbənd şəhəri ki, indi Dağıstan tərkibindədir, Dərbənd, kuzeyini Dərbənd şəhəri adlandırıb, güneyini Savə gölü, yəni indiki Qum gölü ki, Urmu gölünə tay quruyub bir balaca göl olub, ora keçmişdə bir böyük gölüdür, Savə gölü, oranı keçmişdə qurutdular, aradan apardılar ki, yəni o Savə gölü ki, Güney Azərbaycanın cənubu və güney sərhədi olur, ya güney qısməti olur, Tehran orayla da 130 kilometr hələ güneyə tərəfdir. Yəni 130 kilometr fərqi vardı, fasiləsi vardı. Ona xatir Tehranda bir asimila siyasəti çox güclü gedir. Buna baxmayaraq ki, biz hətta bəzən bu cür görünür ki, Tehranda olan türklər ki, özlərindən çıxıblar, əriyiblər, aradan gediblər, Güney Azərbaycan Milli Hərəkətinin qarşısına çıxırlar və bəzən xoşa gəlməz sözlər də ədəbiyyatlar da işlədirlər, istər radioda, istər televiziyada, istər mətbuatlarında. Bəzən də görürük, türkün özünə toxun eləyən, elə türkün özünü seçirlər, türkə toxun eləyir. Bu, Tehranın və Tehran bölgəsi və Şərəz bölgəsinin ictimai yaşam tərziləridir. Evet, hocam, bu arada bugün Çuvaşistan yeni cumhurbaşkanını seçdi. Çuvaşistanın yeni cumhurbaşkanı Mihail Vasilyeviç olmuş. Türk dünyasına hayırlı olsun diyelim. Türk dünyası bir olduğu zaman güçlü olur diyerek geçelim gelen mesajlarımıza. Kuzey Azerbaycan'dan, Bütöv Azerbaycan ocaklarından Doktor Eldeniz Şamlı Abbaslı hocamız selamlar Türk'ün harayı demiş. Selam olsun konuğunuza ve size Haray Radyo'ya da çok teşekkür ediyoruz. Böyle güzel programlarla devam ettiği için demişler. Çok teşekkür ederiz. Aynı zamanda Sayın Ejder Tagizade selam ve sevgilerini göndermiş Tebriz'e. Efendim yine Türkmen elinden Turgut Hürmüzlü, Özbekistan'dan Rana Akpınar, Türkiye'den Ramazan Gültekin ve Sayın Öcal Arslankaya. Yine Kuzey Azerbaycan'dan Aygün Hüseyin, Altay Türkleri lideri. Evet, Altay Türklerinin hem dini hem milli lideri Sayın Akay Kine selam olsun Türk'ün harayına demişler. Çok teşekkür ediyoruz. Haray Radyo'ya bizler de artık Haray Radyo'yu dinlemeye başlayacağız demişler. Çok teşekkür ediyoruz. Size de Güney Azerbaycan'a selamlar, sevgiler gönderiyoruz. %60'ı Türk olan Tahran'a demişler. Ve dün akşam Sayın Erşad Salihi Bey, ki Irak Türkmenlerinin lideri,
Güney Azerbaycan'a selam ve saygılarını gönderdi, iletmemizi istedi. Onu da hemen iletelim size. Yine Gagavuz elinden, Gökoğuz Türklerinden Anna Boeva. Selam ve saygılarımızı gönderiyoruz Azerbaycan'ın güneyine demiş. Çok teşekkür ediyoruz. Doğu Türkistan'dan Doktor Erkin Emet. Evet, Sayın Doktor Erkin Emet hocamız, selam ve sevgiler gönderiyoruz Güney Azerbaycan'a demişler. Yine Türkiye'den Sayın Fikret Kayasuyu, yine Gökoğuzlardan, Gagavuz elinden Sayın Güllü Karanfil hocamız selam ve sevgilerini göndermişler Azerbaycan'ın güneyine efendim. Yine Özbekistan'dan Otabek Umar kardeşimiz, Özbek elinden Moğolistan'dan Seda Atalay hanımefendi selam ve saygılarını göndermiş Güney Azerbaycan'a. Evet hocam, bu akşamlık bu kadar yeterli mi? Bu akşamlık Haray Radyo'dan bu kadar yayın yapalım. Gelecek haftalarda zaten yayın saatlerimiz uzayacak. Gelecek haftalarda daha donanımlı bir şekilde yayına gireceğiz. Ki donanımlarımızı kuruncaya kadar bizler bu akşamlık bu kadar diyelim bizden. Size de şöyle bir soru sorayım. Her zamanki gibi Türk dünyasına ve Haray Radyosu'nu dinleyen dinleyicilerimize söylemek istediğiniz bir şeyler, vermek istediğiniz bir mesaj var mı? Evet, çok sağ olasınız. Ben de bütün soydaşlarımız ki dünyanın her tarafından bu programı izlerler, Çuvaşistan Cumhurbaşkanı ki seçilir Sayın Mikhail Bey'e de ben uğurlar arzulayıram ki umuram Sayın Mikhail Bey kardeşimiz de orada olan soydaşlarımızın başkanı ki seçilip orada olan soydaşlarımıza bir Türk kimin inşallah kulluklarında olsun ki orada olan soydaşlarımız da öz kimliklerini itirmesinler. Özellikle Kuzey Azerbaycan'dan, Türkmen elinden, Özbekistan, Türkiye ve Gagavuzlar bütün yerlerden ki mesaj veripler, ben hamısına saygılarımı sunuram. Umuram ki Türk indi 21. əsr Türk'ün əsridir. Yani bunu biz gerek daha artık işıqlandıraq. Buna bakmayarak ki arada bir iller ve esirler Türkleri birbirinden dolayısı yolundan istismarçılar ve istismarçılar ayrı saldılar. Ve indi 21. yüzyılın evvellerindeyiz. Ben bunu eminim. Mümkündür. Mesela bizler öyle akçıda bu dünyada kalmayaq. Ve bunu ben tam eminim 21. yüzyıl tam Türklerin əsridir ve bu tarihte kalarcı olacak. Ve biraz da biz Türkler dünyanın her tarafında varıq, özümüz himmet etmeliyiz. Ve ben sizden de Haray Radyosu aziz müdüründen ve hürmetli müdüründen ve sizden de teşekkür edeceğim ki bu programlarda büyük derin zahmetler çekirsiniz. Ben Türk dünyasından Haray Radyosu'na çok teşekkür ederim. Umuram ki o hedefi, o məqsədi ki götürüblər, daha artık əllərində olan imkanlara dayanarak daha artık ne kadar yani insan öz ailəsinin qulluğunda ola, öz millətinin qulluğunda ola, heç işin ləzzəti adam öz millətinə, bir insan öz millətinə qulluq etdiyindən ləzzətli və gözəl olmaz. Birisi dağa getməni sevər, birisi üzməni sevər, birisi at çapmağı, hərə bir işi sevər. Vəli, məncə, indi biz neçə ildir ki bu millətçilikdə yaşayırıq, Tanrı qəbul edəsə və Türk xalqı qəbul edəsə, heç vaxt yorulmamışam və bunu bilirəm ki, hamı fikirdaşlar və milləti və Türk'ü düşünənlər budurdular. Və buna əminəm ki, Haray Radyosu və sizlər də bunu düşünürsünüz, heç vaxt yorulmayacaqsınız və eşqlə, yəni bu cür proqramlar öz xalqımızla, öz soydaşlarımızla olmaq. İnanın ki, bu programlarda hər əsində mən biraz da zarafat edim. Hər programda bir ikildə cavanlaşıram. Amma sonunda Türk dünyasından biz ilə hər zaman umacağımız olmasın. Fəqət mən bunu Türk dünyasında istəyirəm ki,
Türk bir kızıldı, bir altındı. Ben bütün soydaşlarımızdan istirem ki, bizim Güney Azerbaycan'da böyle bir şehir var. Deyir ki, kızılı torpağa külə qatmayın. Harada Türk var, harada evet. Türk dünyası var, öz kimliğimizə qayıtmaq, öz mənliyimizi düşünmək, öz kökümüzün üstünə qayıtsaq, yəni bu sözü hər nə qədər də vurgulasaq yeri vardı. Keçmiş babaları unutsaqsa biz, gələcək nəslimiz unudar bizi. Biz keçmişimizi unutmamalıyıq və müasir tarixdə də bir-birimizi itirib, axtarıb tapmalıyıq. Harada Türk gördünüz, mən bir Türkün kiçik evladı olaraq Güney Azərbaycanın başkəndi Təbrizdən səslənirəm. Harada Türk gördüksa bağrımıza basmalıyıq və tutalım ki, o Türkü manqurtlaşıb, özündən çıxıb, istər Güney Azərbaycan Türkü ola, istər Rusiyada yaşayan Türk ola, biləxərə onların günahları yoxdur, onların susları yoxdur ki, bir siyasətdən dolayı gəlib Türkləri bu cür dünyada dərbədağın sağlayıb özlərindən çıxardıblar. O günün arzısı ilə ki, bütün Türk dünyası, bir Türk birliyi 33 müstəqil dövlətlə yarana bizim də hala istər Qoca İstanbulda, istər Qoca Təbrizdə, istər Taşkənddə, istər Türk dünyasının hər harası, bizə fərq etmir. Mənim ürək arzım budur ki, ölmədən Türk dünyasının birliyini görəm, Türk dünyasının millət vəkillərini, eyni Avropa Birliyinə tay parlamentlarında bunu görəm və Türk bayraqlarını Türk birliyinin parlamentinin önündə dalğalanmağını görəm. Harada Türk var, bir-birimizin qədrimizi bilək, bir-birimizi bağrımıza basaq, bir-birimizdən uzaq dolanmayaq. Görürsünüz ki, bir elektron dünyasında biz nə qədər bir-birimizə yaxın oluruq. Mən Təbrizdən, evet. Sayın Fatma bacı, Türkiyədən, özgür qardaşımız dünyanın o başından, bu elektron dünyasında görürsünüz nə qədər duyğular var, məhəbbətlər var, sevgilər vardı. Bəs bu Türkün qanında vardı. Bunu heç kimsə əvəz edə bilməz. Bir-birimizə mehriban olaq, qızılı torpağa, külə qatmayaq. Türk bir qızıldır, bir altındır. Altının əyarını aparaq üstə. Çox sağ olasınız, sizə də təşəkkür edirəm. Evet hocam, bizler de programa katıldığınız, konuk olduğunuz için teşekkür ediyoruz. Bu hafta Tahran ve bölgesini anlattık. Önümüzdeki hafta bir başka Türk bölgesinde görüşeceğiz sevgili dostlar. Ve evet. Türk'ün herhalinden... Buyurun. Karşıla gelen haftada Gəzvin ve Sahili Azerbaycan bölgesini araştıracağız. Yəni, evet. Azərbaycanın doğu tərəfləri olur. Qəzvin və indi Ceylan adlandırıblar və əslində Azərbaycanın sahili, sahili Azərbaycandır. Evet, gələcək bölüm Qəzvin və çevrəsini anlatacağız sevgili dinləyicilər. Bu akşamlık bizdən bu qədər. Türkün harayından Selam Olsun Turana isimli programdan bu akşamlık bu qədər. Bir sonraki programda görüşünceye, buluşuncaya deyin. Yüreğinizden sevgi, yüzünüzden gülücükler eksik olmasın. Efendim, esen kalınız. Selam.
günler olupdu həm dəmim qaranlıq çetər səssizcə göz yaşım olubdu adətim sən bilmədin amma bildilər özcələr bildilər özcələr Əlin əlimdə gəl dolanaq, qorxma yağışdan Sən ol o leyli, mən də məcnun, tək bir baxışdan Qoyma qismət tali səni, məndən ayırsın Bir bakıştan